Tərtər rayonu Şıxar qəsəbəsində yaşayan və müharibədən evləri zərər görmüş sakinlər evlərinin tam düzəlmədiyi belə bir ərəfədə istilik verilişinin dayandırılması problemi ilə də üz-üzə qalıblar. Onlara göstərilən səbəb isə elə soyuq qış aylarında istiliyin kəsilməsi qədər absurddur. Belə ki, bu vəziyyətin yaranmasına səbəbin vətəndaşların məcburi köçkünlük statusunun ləğv edilməsi olduğunu eşidən sakinlər qəzəblənərək Tərtərdən Şıxarx və ona bitişik olan digər kəndlərə gedən magistral yolu bağlayıblar. Lakin bununla belə aidiyyatı qurumlardan tutarlı cavab ala bilməyiblər. Daha da hiddətlənən vətəndaşlar həmin tələbləri ilə icra hakimiyyəti qarşısına yürüş ediblər. Hadisə ilə bağlı kadrları sizlərə təqdim edirik. Oğlansan sən. Ayaqa mən şəhərə gedirəm. Bağa mən şəhərə gedirəm. Bombuldur. Mən də çərəm. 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 Mən Gel buradan ha. Gel arkaya. O millət yığışıb bura, bir nəfər gələn yoxdur. Mən gəldim ağa. Bir nəfər gəlib cəmaatın bir fikrinə maraqlanan yoxdur. Ağa, pulumuzu istəyirik, nə istəyirik ki biz? Atapleni yanı kəsirlər. Xəstəmiz bir dəqiqə hamının evində xəstəsi var. Pul yoxdur belə. Ay zəhər. Zəhər. Çəkiliş ver. Qaqa, çək qadınım, çək. Danışın. Çək məni qoyur. Pulumuzu vermədiyinə görə, sizi su kəftinə görə çəkək. Sən nə çəkin? Yox, pulu vermirəm deyəmədə. Yalancı tamahkirallardan kimi deyirlər verəcəyik. Qardaş, mən bunu... Bax qoyun, belə deyəmək, bilməm hala olacaq. Ata, ben yanı dəyəndirəm. Hansı gün olayı yox, gəlin. Geçək. Çəkin. Qarabağ qalıları birləşir. Sən onu çəkib. Tam bunu.
Bakın size müracaat etsem olar. Niye? Düzgün iş yok. Niye yok? Ne? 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 Ne?